her zaman benim gözümün önünde onlarıydı. Ne kadar azap çektiler, ne kadar eziyet çektiler ama sınmadılar. Mühkem durdular. Budur Azerbaycan, budur Azerbaycan halkı. Azerbaycan sağsınmaz bilimiz olsunlar da sen tarih öğrenmiş sadece her zaman. Ben Şahit Mehmetov Elnur'un hayat yoldaşı Mehmetova Günay. Mehmetov Elnur 2. Qarabağ müharibəsində şəhid olmuşdu. Elnur uşaqlıqdan vətənə sevgisi çox idi. Elnur uşaqlıqdan həmişə arzu edilmiş, mən hərbiçi olacağam. Elnur böyüdükdən sonra, ali məktəbə daxil olduqdan sonra, hərbi əsgərliyini bitirdikdən sonra hərbiçi oldu. Biz tanış olduqda Elnur hərbiçi idi. Mən Elnurla fəxr edirəm. Mənim həyat yoldaşım qəhrəmancasına, şəhidlik zirvəsinə ucaldı. Elnur 26 sentyabr evə gəldi, uşaqlarla sağollaşdı, mənlə sağollaşdı. Dedi, Günay, mən bilirəm ki, sən güclü qadınsan. Başını dik tut, həyatdır, hər şey ola bilər. Mən qayıtdım Elnura, dedim ki, Elnur, yəni sən bilirsən də, mənim səndən başqa heç kimim yoxdur, bir də ki, balam var. Elnur dedi ki, möhkəm ol, öncə vətən. Mən şəhid olsam, başını dik tut, vətən sağ olsun, deyil. Həqiqətən də
Elnur arzusuna çatdı. Elnurun arzusu şəhidlik zirvəsinə ucalmaq idi. Çünki o vətənini çox sevirdi. Biz Elnurla 2015-ci ildə ailə həyatı qurmuşuq. 2016-cı ildə əkiz iki qız evladımız dünyaya gəlib. Elnur qızlarını çox sevirdi. Biz sevərək evləndik. Elnur 2-ci Qarabağ müharibəsində qəhrəmancasına döyüşdü və şəhidlik zirvəsinə ucaldı. Sonuncu zəngi Elnurun oktyabrın biri oldu və zəng vurdu mənə dedi Günay. Möhkəm ol, hər şeyə hazırlıqlı ol. Öncə vətən, yenə təkrar dedi Günay, öncə vətən. Oktyabrın ikisi Elnur şəhidlik zirvəsinə ucaldı. Oktyabrın 3-ü bizə zəng gəldi ki, Elnur şəhid olubdu. Noyabrın 23-ü Elnur Gəncə şəhidlər xiyabanında dəfn olundu. Elnur müharibəyə getməmişdən öncə məktub yazıb evə qoymuşdu və mənə zəng vurdu. Ayın 1-i dedi Günay, oktyabrın 1-i. Evdə məktub qoymuşam sizlərə, onu oxuyarsınız və mən də Elnura bildirdim ki, Elnur, sən özün gələrsən bir yerdə oxuyarıq. O da qismət olmadı. Elnurun şəhid xəbəri gəldi, şəhid oldu. Həmin məktubları mən saxlayıram. O mənim üçün hər şey deməkdir. Elnur məktubunda qızlara da, mənə də yazdığında, qızlara yazdığında tapşırıb ki, ananızın sözünə baxın, ananızı üzməyin. Və mənə yazdığında da bildirib ki, Günay, sən güclü qadınsan, başını dik tut. Balalarım sənə əmanət, sən də Allaha. Yəni, mənimlə fəxr eləyin, başınızı dik tutun. Hal-hazırda mən Elnurumun yadigarlarını böyüdürəm. Mən Elnurun istəklərini yerinə yetirirəm. Evladlarına yaxşı baxıram. İnşallah Allah qismət eləsin. Elnur istədiyi kimi ali savadlı bir uşaqlar, ali savadlı uşaqlar böyüdəcəm. Həmişə atalarından fəxr eləyəcəklər. Çünki Elnur qəhrəman oğlandı. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin, şəfa versin. Allah ordumuzu qorusun. Allah prezidentimizi var eləsin. Yaxşı ki, prezidentimiz var. Biz fəxr edirik ki, Ali Baş Komandanımız belə qeyrətli, vətənpərvər bir insandır. Çox şeylər danışarıq, danışa bilərik. Bizim gözəl şəhidlərimizin hamısına Allah rəhmət eləsin. Hamısına Allahdan nur içində yatmağı diləyərik. Elnur çox qohumcanlı, çox belə ürəyincə olan gözəl bir oğlan, bir evlad idi. Çox heyif ki, Allah belə tez onu şəhidlik zirvəsinə yüksəltdi. Biz həmişə Elnurla 6 il o kürəkənimiz olaraq bizim, yəni iki ekiz evlad qızların atası olaraq, kürəkən olaraq o qədər ondan biz razı idik, narazılığımız olmuyubdu. Ömür boyu da olmamışdı, heç belə yəni ağlımıza gəlməzdi ki, belə bizim ikinci dünya müharibəmiz ola, bizim bir belə şəhidlərimiz ola. Elnur o qədər səliqəli, o qədər mədəniyyətli, o qədər mərifətli, o qədər qohum canlı, vətən canlı, o qədər yəni belə istəkli oğlan idi ki, heç kim Elnurdan inciyə bilməzdi. Heç bir qohum, heç bir
yani uşaq da, böyük də heç kim Elnurdan inciklik deyilən şey edə bilməzdi. Çox mehriban, çox nə bilim, haradan desən, yaxşı oğlan idi. Allah yenə də rəhmət eləsin, nur içində yatsınlar. Bütün şəhidlərimizin Allah hamısına rəhmət eləsin, hamısı nur içində yatsın. Allah yerdə qalan əskərlərimizi özü qorusun, sağ salamat olsunlar. Prezident də sağ olsun ki, onlara belə dəyər verir. Belə ailələrini gerdə namut buraxmır. Yenə minnətdarıq biz. Yenə də nə deyim valla, Allah özü nə məsləhət görür o yaxşı şeylərdən olsun indən sonrası. Bizim Elnur haqqında o qədər danışılan şeylər var ki, valla, o qədər danışılan şeylər var ki, adam heç belə danışmaqla bitəsi döyülü, qutarası döyülü. Hey deyirdi, elə gəlirdi, evə gələndə deyirdi ki, yaxşı olacaq, hər şey yaxşı olacaq, narahat olmayın, yaxşıdır. Demirdi, bir dəfə demirdi ki, yox müharibə olacaq, yox nə bilim bu olacaq, yox olacaq. Elə vətən üçün hər şey yaxşıdır, hər şey yaxşı olacaqdır, narahatçılıq yoxdur. Şəhidi xəbərini alanda da biz yenə çox məyus olduq ki, yəni bu cür bizim cavan-cavan evlatlarımız şəhid oldu, cavan-cavan qızlar, gəlinlər başsız qaldı. Yenə də hamısı vətən sağ olsun dedilər. Yenə də hamısı ailələrini Allaha həval elədilər. Bu şərəfə layiq olublar. Allah hamısına rəhmət eləsin. Allah yerdə qalanları saxlasın. Nə bilim, Allah balalarının axırını gətirsin. Yerdə qalan bu başsız qalan gəlinlərə Allah səbir versin, valideynlərə səbir versin ki, o səbirlə bu həyatın ömrünün axırını sürsünlər. Biz atamızla fəxr eləyirik. Biz atamızla fəxr eləyirik.